necə yazdan danışım ki vəziyyət şaxtalı qışlı. Necə mən bayram edim ki bir ananın gözü yaşlı. Bir şəhid vermiş ananın ürəyin heç nə unutmaz. Onları heç kim unutmaz. Sigaret birbirinin ardına qəndən calanarmış. Atanın qəlbi yanan ateşə barmaq dayanarmış. Bu yanan qəlbinə bir söz nə də bir cümlə soyutmaz. Onları heç kim unutmaz. Onları heç kim unutmaz. Dərdi yazan sanmaq mı olar? Otsuz bu qədər yanmaq mı olar? Siz can verdiniz, bizlər yaşayar. Heç haqqınızı danmaq mı olar? Bu dərdi yazan sanmaq mı olar? Otsuz bu qədər yanmaq mı olar? Siz can verdiniz, bizler yaşayar, heç haqqınızı. Bugün şəhid Elgiz Abbasının doğum günü, 23 yaşı, zənnətdəki ilk doğum günü qeyd edilir. Bunlar hamısı şəhidin döyüş yoldaşlarıdır, səngərdən gələn uşaqlardır, şəhidlə bir yerdə komandirlərdir. Bu qardaş şəhid atasıdır, Elgizin yanında şəhid olan oğlanların. Asım atasıdır, Asım atasıdır. Sağ olsunlar hamısına, hamısı var olun. Başka ne diyeyim? Böcal, bir adam yok, o çekiyor, ona çıkıyor, bu çekiyor, var mı? Mən gec gelmişim de, müəyyən səbəblərdən. Asım var, ben çıkış eləməmişim. Yok, kim çekse danışır. Özü tek, özü təqdim elə, oğlu təqdim elə. Mən Lankaran rayonunun Gəngənkən sakini Mirzə Evrasının atası Xusuf Hattı. Allah canı şəhidləri rəhmət eləsin. Elgizin də şəhidlik məqamında ilk doğum günü Allah onu rəhmət eləsin, cəmi şəhidləri. Allah onun dostlarına da can sağlığı versin. Allah uzun ömür versin sizlərə də. Sağ olun, çox sağ olun.